Qusar rayonunun Həzrə kəndində doğulmuşam. Uşaqlıqdan arzum olub bəlkə dənizçi olacağam. Ondan sonra, yəni 10-cu sinif qutarandan sonra 77-ci ildə Qafur Məmmədov adına məktəbə qəbul olundum. 80-ci ildə oranı qutarandan sonra da Xəzər dəniz gəmiçiliyinə işə gəldim. Bu arada işlədiyim gəminin adı mühəndis Balarza Məmmədovdur. O yer qazan, dib dərinləşdirən gəmidir. Bu Xəzər dəniz gəmiçiliyində tək bir, yeganə bir gəmidir. Da bu gəmilər Azərbaycanın yox təkcə, Rusiyanın da, Türkmənistanın da, Qazaxstanın da, İranın da limanlarında görmüşük ki, məsuliyyət çox böyükdür və hər bir işin axırına çıxmadan, təslim eləmədən özünü rahat hiss eləmirsən. Heç bir səfər, gəminin səfəri o bir səfərə oxşamır. Hərəsi bir dəyişik bir səfərlər olur. Hər dəfə başqa bir qərar qəbul eləmək lazım gəlir. Ona görə də yəni məsuliyyətli olmaq lazımdır. Bütün dənizçilər məsuliyyətli olmalıdır. Ən çox da kapitan hər bir heyət üzünü, yükünü, gəmisini qorumalı, bacarmalıdır. Gənc dənizçilərə dənizi sevməyi tövsiyə edirəm. Yəni dənizçi olmusansa bu dənizi sevmək lazımdır. Həm də qorumaq lazımdır orada dənizi. Bizim gəmidə də bir neçə dənə gənc dənizçi var, akademi məzunları var. Onları da tövsiyə edirəm ki, yəni bu işə girmişsinizsə, bunu sevərəkdən görmək lazım bu işi. İşi yaxşı bilməyən dənizçiləri dəniz bağışlamır. Bir istəyimiz olanda idarə gecikdirmədən onları çatdırır, bizim işimizi asanlaşdırır orada. Hamısı bilir ki, yəni bu işin arxasında idarə, rəhbərlik dayanıb bizim işimizə həm diqqət eləyir, həm də qiymətləndirir. Bu etimadı mənə göstərənlərə, məni bu dərəcə qaldırıb sevindirənlərə təşəkkür edirəm.